şübhə etmirəm ki, Azərbaycan Ermənistandan dəhliz əldə etmək istəyir. Unikal.org erməni mətbuatına istinadən xəbər verir ki, bu fikirləri Şərəfin Var partiyasından olan deputat Tigran Abrahamyan səsləndirib. O bildirib ki, Azərbaycanın atdığı aqressiv addımların arxasında məhz bu plan dayanır. Strateji məqsədlərə gəlincə, Azərbaycan üçün ən başlıcası Ermənistanın cənub hissəsinə sahiblənməkdir. Bizim üçün isə Mehri və Ağarakın təhlükəsizliyi ən vacib məsələdir, deyə Abrahamyan vurğulayıb. Abrahamyan da digər həmkarları kimi sərsən və əsassız açıqlamalar etməklə sərhəddə baş verənlərin məsuliyyətini Ermənistan hakimiyyətinin üzərindən atmaq istəyir. Onun Azərbaycan güya Ermənistanın cənub hissəsinə sahiblənmək istəyir açıqlaması isə təxribatdan başqa bir şey deyil. Çünki Ermənistanın cənubunda Kiçik Qafqazın tərkib hissəsini təşkil edən Zəngəzur silsiləsi yerləşir. Sərhədlərin delimitasiya və demarkasiya prosesinə uyğun olaraq sözü gedən ərazilər məhz Azərbaycan nəzarətinə keçməlidir. Ermənistan isə hər vəzlə proseslərə mane olmağa çalışır və Abrahamyanın açıqlaması da məhz buna hesablanır.